Ötən gün Sumqayıtda dəniz sahilində bir yaşlı Zeynəb Yeşilin meydi aşkarlanıb. Araşdırmalarla 1984-cü il təvəllüdlü atası Yeşil Ahmet Turanın övladını suda boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edib. Lentaz hadisənin bəzi təfərrüatlarını əldə edib. Məlum olub ki, Türkiyə vətəndaşı olan Yeşil Ahmet Turan uşağı gəzməyə aparmaq adı ilə evdən çıxarıb, sonra isə o uşağı öldürmək üçün dəniz kənarına gətirib. Atası körpəni dənizdə boğmaq məqsədi ilə uşağın paltarlarına qum və daş doldurub və suya atıb. Nəticədə uşaq boğularaq həyatını itirib. Bütün bunlar ərazidəki təhlükəsizlik kameralarına da düşüb. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.9 təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Yeşil Ahmet Turan prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində saxlanılıb. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam edir.